Milli Aviasiya Akademiyasının 2-ci kurs tələbəsi Asif Salahov vəfat edib. Bu barədə onun müəllimi, Bərdə rayonu Qazaqlar kənd orta məktəbinin direktoru Elşən Məmmədov məlumat verib. O, bu gün yaşadığı evdə dəmqazından boğularaq dünyasını dəyişib. Allah rəhmət eləsin. Bakı şəhəri Sabunçu rayonu 21 saylı Birləşmiş şəhər xəstəxanasının baş həkimi Rauf İsfindiyarov həbs edilib. Tanınmış müğənni Dəniz Əsədovaya qarşı dələduzluqda şübhəli bilindən baş həkim barəsində dünən Sabunçu rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Barəsində Cinayət Məcəlləsinin 178.3.2-ci Dələduzluq küllük miqdarda ziyan vurmaq maddəsi ilə iş açılan baş həkimin müğənniyə vəd edərək 627 min manatlıq dələduzluq etdiyi bildirildi. Hadisə ilə bağlı Qafqaz İnfo-ya açıqlama verən müğənnidəniz Əsədova Rauf İsvəndiyarovun yarım milyon manatdan artıq pulu 2017-2018-ci illərdə ondan aldığını deyib. Mənim şəxsi məsələm var idi. Rauf İsvəndiyarov həmin işi həll etmə adı ilə məndən 627 min manat pul almışdı. Lakin verdiyi vədə əməl etmədi. Pulları da öz şəxsi ehtiyaclarına xərcləyib. Bu ilin yanvarında polisi şikayət edəndən sonra araşdırma müddətində vurduğu zərə ərin 100 min manatını polis mənə qaytardı. Lakin yerdə qalan 527 min manatı ödəməkdən imtina etdi. Rafis Vəndiyarov qalan pulun 1/3-ünü verərək barışıq əldə etmək və şikayətimi geri götürməyimi istəyirdi, lakin bununla razılaşmadım və onun barəsində cinayət işi açıldı. Rafis Vəndiyarov daha əvvəl Laçın rayon mərkəzi xəstəxanasının baş həkimi vəzifəsində çalışıb. Qeyd edək ki, bununla yanaşı müğənnisi Dəniz Əsədova, Kəlbəcər rayon mərkəzi xəstəxanasının keçmiş baş həkimi Mehbər Əkazimova və daha bir neçə nəfər barəsində də dələduzluq ittihamı ilə hüquq mühafizə orqanlarına müraciət edib